fətpdə paraqraf 5 Python proqramlaşdırma mühiti. Bu dərsimizdə məqsədimiz Python-a giriş eləmək, əsas olan bəzi riyazi əməliyyatların necə yazıldığını nəzərdən keçirmək, bir də çıxış çap operatorının nə formada işlədiyinə baxmaqdır. Mən kodları sizə burdan kopyalayacağım, yapışdıracağım, göstərəcəm, bəzilərini kitab üzərində göstərəcəm. Bəzi mantiqi hissələrimiz var. Bir də onları nəzərdən keçirməliyik. Kəsəndə səf eləmirəmsə, demişdim bunu sizə. Kimdə imkan varsa, mümkün qədər çalışın ki, bu Python sizin kompüterinizdə olsun. Sadə bir şəkildə Google-dan girib adını yazıb axtarıb tapa bilərsiniz və bundan sonra artıq Python-ın IDE-si sizin kompüterinizin ekranında olacaq. Üstünə baxanda onun da loqosu ilan var burada, asanlıqla görsənir. Olmasa, burada çıxmasa, start-dan axtarıb tapa bilərsiniz və üstünə klikləyəndə hal-hazırda ekranda gördüyünüz Python shell pəncərəsi açılır. Bu pəncərədə siz kodları yaza bilərsiniz və nəticələrinə baxa bilərsiniz. Çox sürətli şəkildə burdan 1-2 dənə əməliyyat göstərim sizə. Miqası da biraz artırıram rahat görə bilməyimiz üçün. A bərabərdir məsələn 12 və B bərabərdir 1. C bərabərdir A + B və bir də bura C yazıb enter vuranda print də yazmağımıza ehtiyac yoxdur. Birbaşa Python shell pəncərəsi bizə nəticəni göstərir. Biraz daha təkmil formada işləmək üçün nə edirsiniz? Fayl düyməsinə daxil olursunuz. Burdan uh, new file deyirsiz və yeni bir fayl açılır. Yeni fayl açılandan sonra yenə eyni şeyi yazacam. Miqası da artırım daha yaxşı görəsiz deyə. A = 12, nə yazmışdıq? B = 1 yazmışdıq və C = A + B-ni yazıram. Aşağıdan da yazıram print möhtərizdə C bu şəkildə. Və indi normalda burada run var. icra etmək proqramı. F5 düyməsi ilə də bunu eləyə bilərsiniz. Amma ilk öncə siz bu faylı yaddaşa verməlisiniz. Save deyə bilərsiniz və ya control S deyə bilərsiniz, fərqi yoxdur. Bundan sonra artıq pəncərə açılacaq, fərqli saxla save əs pəncərəsi. İş masası deyirəm və buna test 1 deyirəm. Saxla. Bunu yaddaşa verəndən sonra artıq F5-i vuraq istəyirsiniz, elə birbaşa ikinci pəncərə açılacaq. Bu ikinci pəncərədə siz nəticəni görəcəksiniz 13 nəticəsini. Belə. Yəni pəncərənin birində işləyirsiniz, F5-i vuran da ikinci pəncərədə cavab görsənir. Bütün əməliyyatları bu şəkildə eləyə bilərsiniz. İndi ekranda rahat şəkildə bunları belə yan-bayan yerləşdirib dəyişdirəlib nəticəyə baxa bilərsiniz. Məsəl üçün buna biri 10 eləyək və burdan gəlib run deyirəm, yaddaşa verirəm və gördüyünüz kimi artıq 10 eləyəndən sonra nəticə dəyişdi. Aşağı tərəfdən bax, artıq 22 nəticəsini bizə göstərdi. Belə. Yəni öyrənmək üçün belə açıram sol tərəfə pəncərənin birini, sağ tərəfə pəncərənin birini, hansı ki cavablar burada göstərir və kodları yazıram, yoxlayıram, özüm üçün araşdırıram, rahatlıqla. Praktik olanda rahatlıqla yata qalır. Amma Ders zamanı. Daha yaxşı mən ə, fikrimi çatdıra bilim deyə və siz daha rahat görə biləsiz deyə. Mən Python shell-dən istifadə edirəm. Bunun heç bir belə xüsusi tərəfi, nəsə ə, ə, əvvəl baxdığımız pəncərədən bir üstünlüyü yoxdur. Tək fərq interface fərqidir. Yəni görünüş fərqi, görünüş fərqi. Və kodlarımızı da burada rahatlıqla yaza bilərik. İlk öncə sadə olan 1-2 dənə əməliyyatı mən sizə göstərim. Mənim sıtma əməliyyatı. A bərabərdir 5 yazanda artıq biz bu dəyişənə 5 qiymətini vermiş oluruq. Və aşağıdan print A yazıb burada sol aşağı tərəfə baxın, burada play düyməsi var. Mən bu play düyməsini vuraanda run düyməsi də, yəni bu avtomatik olaraq A-nın qiymətini bizə çap edir, göstərir. Proqramda Python daha doğrusu mühitində bizim istifadə eləyə biləcəyimiz müxtəlif dəyişən tipləri var. Bu dəyişən tiplərini mən sizə göstərmək istəyirəm. Bax a bərabər 5 yazıram. Və düşürəm aşağı. Buna a1 deyəcəm. a1 bərabər məsələn -5 yazıram. Burda bərabərin belə aralı yazılması və ya yaxın yazılması heç bir mahiyyət yoxdur. Dəyişənləri belə sadə formada a, b, x, y şəklində və ya a1, a2 şəklində göstərə bilərsiniz. Bunun problemi yoxdur. İndi keçirəm digər məsələyə. print aç mötərəcə type a Mən indi hal-hazırda istəyirəm ki sizə dəyişənlərin tiplərini göstərim əxənglən tiplərini. A = 5 kodunu işə salıram və aşağıya baxa solsanız, class integer çıxır. Tam ədədlər Python-da integer adlandırılır. Bunların sonra təkrar dərsin videosunu izləyəndə kitabın üzərinə və ya dəftərə hər hansı bir yerə qeyd etsəniz daha yaxşı olar. Əgər burada A1 yaza solsam, A1 -5-də gördüyünüz kimi və bunun tipi nədir soruşsam, Python mənə deyəcək ki, bu da integerdir. Demək ki, bunun mənfi və ya müsbət olmasının bir əhəmiyyəti yoxdur. Əsas məsələ bunun tam olmasındadır. İndi bunu 5.7 olaraq yazıram. Bunu da 5.3 misal üçün mənfidir bu olaraq göstərirəm. Əvvəlcə a-nın tipini istəyirəm bilmək və kodu işə salıram. Gördüyünüz kimi, bunu float olaraq göstərdi. Bu həqiqi ədəd mənasına gəlir. Və burada diqqət eləməli olduğunuz bir məsələ də var. Kəsr ədədləri göstərəndə vergüllə yox, nöqtə ilə yazırsınız. İndi a1-i yoxlayaq və kodu işə salaq. Gördüyünüz kimi yenə də float. Demək ki, mənfi və ya müsbət olmasının çox da bir əhəmiyyəti olmadı. Əgər ədədimiz tamdırsa, o zaman bu silərəm bunu integer olacaq. Əgər ədədimiz kəsr ədəddirsə, bu zaman bu float, yəni həqiqi tip olacaq. Dəyişənlərimiz təkcə bunları ala bilərmi? Yox, təbii ki. İndi keçirik digər bir məsələyə. Dırnaq daxilində hər hansı bir söz yazıram. Ayə -ya bu sözü mənimsədirəm. Burda olan hissəni də silirəm və a = kitab yazdıq. Burada diqqət eləməli olduğumuz məqam, sətir tipli verilənlər bunlar olaraq string. Buların yazılması zamanı dırnaqdan istifadə eləmək lazımdır. Bu tək dırnaq və ya qoşa dırnaq ola bilər. Fərqi yoxdur. Kodu işə salıram. Nəticəyə baxın. Bu oldu string. Stringlərdə kitab və dəftər belə nisbətən uzun ifadələri də yaza bilərsiniz. Heç bir problem olmayacaq və dəyişdirirəm. a bərabərdir true. Bu son dərsimiz. Və bunun tipi nədir? Soruşuram. Yazır bool. Demək ki, true və ya false qiymətini əgər dəyişən alırsa, bu adlanır bool tip, məntiqi tip verilən, məntiqi tip dəyişən və yaxud da. Və keçdik növbəti bizim üçün önəm daşıya biləcək başqa bir anlayışa. Yazıram bura 1 2 bunlar siyahılardır. 5 -6 10. Siyahının elementlərini vergül vasitəsilə bir-birindən ayırırıq. Və yenə kodu işə salıram. A-nın tipi list. List, yəni siyahı. Bu da gördüyünüz kimi artıq A-ya aiddir. List tipi göstərdi bizə. Əgər siz burada siyahının tərkibində ədəd yox. Matn yazmaq istəyirsinizsə, bu zaman yenə dırnaqdan istifadə edəcəksiniz. Bunu da yoxlayaq. İndi burada ə, yenə kitab yazıram. Vergülü qoyuruq və dırnağı yenə daxil edirik. İkinci olsun məsələn 2. Vergülü yazdım. Yazıram 5. Artıq simvollar vasitəsilə, hərflər vasitəsilə bu məlumatları daxil etdiyimizə görə Python bunları ədəd kimi qəbul eləyəcək, təbii ki. Və bir dənə də məsələn aaa bu şəkildə bir şey daxil edirəm. Bunu artıq bağlayaq və kodu işə salıram. Bu da list tipimiz oldu. Bax, ədədlərim integerın özünün long integer və sair başqa-başqa tipləri var. O qədər dərinliyə getmirik. Hələlik standart olaraq siz dəyişənlərin tiplərini bu formada yada saxlasaz kifayətdir. Belə. İndi isə keçirik mənimsətmə məsələlərinə. Bəyəq dediyimiz kimi A = 5, B = 7 yazırıqsa, bu o deməkdir ki, biz A dəyişəninə 5 qiymətini, B dəyişəninə isə 7 qiymətini yazdıq. Və burada print a, virgül, b yazıram. Bu o deməkdir ki, a-nı və b-nı çap elə. Kodu işə salıram. Gördüyünüz kimi 5 və 7-ni burada mənə göstərdi. Təbii ki, bundan sonra a və b üzərində hər hansı bir dəyişikliklər də eləmək olar. Bunların üzərində müxtəlif əməliyyatlar da yerinə yetirə bilərsiz. Hələlik sadəcə olaraq mənimsətmədən tanıtmək istəyirəm. a = 5, b = 7, c = 10. Və gedirəm bura, deyirəm çap elə həm də sini. Kodu işə salıram. Bax 5, 7 və 10. Ardıcillıqla dəyişənlərin qiymətlərini mənə göstərdi. Burda yazdığım əməliyyatı daha qısa formada da yaza bilərəm. 5, 7 və 10 mənimsətmişəm. Bax belə yazıram. A B C = 5 7 10 Bayaq uzun-uzun ayrı-ayrı sətirlərdə hər birini yazmışdım. Bu dəfə isə işim daha asan oldu. Burda proses necə gedir? A 5 qiymətini, B 7 qiymətini, C isə 10 qiymətini alır. Və kodu işə salıram. Baxın, yenə eyni nəticəni əldə etmiş oldum. Burda sadəcə mənim üstünlüyüm daha sürətli şəkildə əməliyyatı icra etməyim oldu. Nəsə sualınız olsa soruşun. A B bərabərdir 10 20 A-ya 10 qiyməti, bu C artıq artıqdı, bunu silirəm. A-ya 10 qiyməti, B-yə də 20 qiyməti verildi. Kodu işə salıram. Gördüyünüz kimi, əvvəlcə A-nı, yəni 10-u, sonra isə B-ni, yəni 20-ni çap elədi. Çox önəmli olan məsələlərdən biri A və B-nin qiymətlərini dəyişdirmək. Bir də buna baxın. Bu yazılışa diqqətli baxın. A B bərabərdir B A yazdım. 1-ci sətirə diqqət eləyəsənsiz, burdan bizə aydın olur ki, A-nın qiyməti 10, B-nin qiyməti isə 20-yə bərabərdir. Aşağıya düşəndə artıq AB = BA yazılıb. Dəyişənlərin sağ tərəfdə, dəyişənlərin yeri dəyişib. Baxın, sol tərəfdə AB-dir, sağ tərəfdə BA-dır. Bu o deməkdir ki, 2010. A B-nin qiymətini, bəli, B də A-nın qiymətini alacaq. Və 2010. Belə, bu şəkildə. Və əhəmiyyətli bir e, ə, əməliyyatdır. Qarşımızda çıxa bilər. Təyşənlər öz qiymətlərini bir-birinə dəyişirlər. Mənim izah etməklə bağlı deyəcəyim bunlardır. Kodları silirəm. Hiss aşağı hissəni təmizləyək və keçirik kitaba. Kitabda başlanğıcısı bəzi nəzəri məlumatlar var. Həmçinin kitabda siz paraqraf 5-in elə başlanğıcında sağ tərəfində QR kodu görürsüz. QR kodu elə istifadə edirsinizsə kameranı tutursuz, burdan avtomatik video işə düşəcək. Və Python dilində yazılmış faylların uzantısı .py-dir və sair bunları özünüz oxuyarsınız. Bunlarla mən vaxt itirmək istəmirəm, nəzəri məlumatlardır. Gəldik riyazi əməliyyatlara. Toplama, sıxma, vurma, bölmə. Bunlar bizim bildiyimiz standart riyazi əməliyyatlardır. Bunların üzərində çox qalmağa ehtiyacımız yoxdur, amma bunların 2 dənə müxtəlif formada yazılışı sizin qarşınıza çıxa bilər. İndi a bərabər 5 yazıram. Bax a bərabər a üstə gel 3 yazıram. Aşağıya gedirəm print a yazıram. Bunu biz alqoritmdən bilirik. A-nın başlanğıc qiyməti 5-dir. Daha sonra a-nı 3 vahid artırmış oldu. Bundan sonra a-nın yeni qiyməti dəyişir və olur 8. Və bu da bizim nəticəmiz. Gördüyünüz kimi aşağıda əks olundu. Amma biz bu ifadəni biraz fərqli şəkildə yaza bilərik. a += 3 yazılışı da biraz əvvəl göstərdiyimlə eyni mənaya gəlir. Eyni mənaya gəlir. Yenə kodu işə salıram. Yenə də 8 əmələ gələcək. Və deməli deməli A+ = 3 nə deməkdir? A, A = A+3 deməkdir. A+3. Bu sol tərəfdə gördüyünüzlə sağ tərəfdə gördüyünüz eyni mənayəyə gəlir. Hə, bu arada bu kodu yenə işə salıram. Yenə 8 cavabını qaytaracaq. Bu sağ tərəfdə diz ilə yazdığım hissə gate hesab olunur və kodun işləməsi zamanı bu dizin qarşısında yazılanlar artıq qeydə alınmır. Nə isə bir şeyi izah etmək üçün istifadə oluna bilər. Və onsuz əlavə bir məlumat yazmaq üçün, nə isə hansısa bir düsturun mahiyyətini izah etməkdən ötürü DZ yazıb sonra arxasınca hansısa bir məlumat yaza bilərsiz. Belə. İndi buranı təmizləyirəm, qaydıram kitaba. Toplama plüs işarəsi, iki yazılış forması burada verilib, gördüyünüz kimi. Və çıxma eyni qaydada, vurma eyni qaydada və bölmə slash işarəsi vasitəsilə göstərilir. Bölmə ilə bağlı vacib olan başlanğıclarımız da var. İndi keçirik olaraq A beraberdir 17. Yazıram. B beraberdir. A bölünsün 5. Ve aşağıdan yazıram. Print B. Şimdi burada dikkatli şekilde fikir verin. Kod işe salıram. Kod işe salıram. 3 tam onda 4. Bu bizim bildiğimiz standart bölmedir. Standart bölme. 3 tam onda 4. Şimdi... və slash işarəsini 2 dəfə yan-boyan yazıram. Bu isə adlanır tam bölmə. Yəni 17-ni a-nı 5-ə böləcək və cavabda aldığı ədədin ancaq və ancaq tam hissəsini göstərəcək. Tam hissəsini göstərəcək. Hal-hazırda nəticəni görürsüz aşağıda. 3. Bir də var qalığı tapan bölmə əməliyyatı. Onu da faiz işarəsi ilə göstərirlər. Bu nə eyniyəcək? 17-ni 5-ə böləcək. Qalıqda nə qalır? 2 qalır, hə? 15 5-ə bölünür, qalığımız 2-dir. Bu da bizə göstərir 2-ni. İndi bularla bağlı sual varsa buyurun. Adi bölməmiz tək slash işarəsi ilə bölür və tam hissəni bizə göstərir. 2 dənə yan-boyan slash bölür və qalığı cavabda göstərir faiz. Kitabda göstərilib. Sual yoxdur. Əla. Onda Yavaş-yavaş düşürüy aşağı. Yavaş-yavaş düşürüy aşağı. A bərabərdir 5. B bərabərdir A ulduz ulduz 2. Və print B. Kodu da işə salaq, cavaba baxaq. Bax, cavab 25 oldu. Demək ki bu vurma işarəsini 2 dənə yan-bayan yazanda bu olur qüvvətə yüksəltmə. 5-in kvadratı a-nın kvadratı. Məsələn bura 3 də yaza bilərsiz. Bu da o deməkdir ki 5-in qüvvətində 3. Və kodu işə salıram. 125. 125. Bir dənə olanda da aydın məsələdir də. a vur 3, yəni 5 vur 3. Belə. 15. Bu da belə. Yenə kitabə qayıtdım. Burada abs var, moduldur. Çox qəliz bir şey deyil. Mənfi, məsələn 16 b = a b a və print b kodu işə salırıq 16. Yəni bildiyimiz riyazi moduldur. Mənfi ədədi çevirir edib müsbət. Hə, bunu bəzən qarışdırırlar. Bəzən elə bilərlər ki, müsbət də olsa mənfi eləyəcək. Yox, müsbətlə işi yoxdur. Müsbətlə işi yoxdur. Ədəd mənfidirsə Onun mütləq qiyməti tapılacaq. Yəni çevirəcək onu müsbətə. Bu da belə. Bəki müsbətdir müəllim, onda necə olub? Onu yazmı axı, olduğu kimi qalır. Hı. Olduğu kimi qalır. ABS-in müsbət ədədə təsiri yoxdur. Onsuz da müsbətdir. Müəllim eyni riyaziyyatda kimi də? Bəli, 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 bəli. Tamamilə. Və integer, float ədədlərin bir-nin digərinə çevrilməsi. İndi belə deyirəm. 5.7. 5.7. A bərabərdir 5.7-dir. B bərabərdir integer A. Və çap elə B-ni. İndi bir dəfə bu kodu işə salım. Baxım görək nə alınacaq? 5 alındı. Normalda ədədimiz 5.7-yə bərabərdir. B bərabərdir integer A. Bu nə deməkdir? B bərabərdir A-nın tam hissəsi. A-nın tam hissəsi a-nın tam hissəsi 5. Və indi bunu dəyişdirirəm. Float isə həqiqi ədəd deməkdir. Yəni ədədi olduğu kimi göstərəcək. Bəyəq başlanğıcda dedim mi sizə? Integer tam ədədlərdir. Float isə həqiqi ədədlərdir. Və artıq bunu 5.7 olaraq mənə göstərdi. Bir dənə də fərqli bir məsələni deməli sizə. Bax, həqiqi ədədlər float tipində ədədlər nöqtə ilə göstərilir mütləq şəkildə. Yəni nöqtə nəsə kəsr hissəsi də sağ tərəfdə göstərilir. Yaxşı, mən a = 5 yazsam, bu tam ədəddir və bunu floata, həqiqət ədəd tipinə çevir deyəsəm, onda nə çap eləyəcək? Bir buna baxaq. Baxın, 5.0 yazdı. Yəni ədədin kəsr hissəsi olmasa belə nöqtə qoyub yanına 0 qoyur. Bax, bunu da hər ehtimala qarşı yada saxlayırsız. İndi burada belə bir şey edirəm. 5.3 yazıram. Və Qardaş buna baxın. A bərabərdir 5.3, B bərabərdir integer A plus float A və B-ni çap elə. Cavabımız nədir burada? 10.3. 10.3. Baxaq. Hə. 10, 10.3. 10, 10, Niyə? Integer A deyəndə burdan götürdü 5-i. Float A deyəndə isə olduğu kimi 5.3-ü. Beləliklə 5 üstə gəl 5.3. Və salam. Bu. Yəni testlərdə də məsələn bu formada qarşımıza çıxa bilər. Beləliklə kitabda olan cədvəli yekunlaşdırmış olduq. Və keçirik artıq növbəti hissəyə. Çıxış və ya çap operatori. Bunu da danışıb dərsimizi yekunlaşdırırıq bu günlük. Və gələn dəfə işləyəcəyimiz Kahoot sırf bu danışdığımız hissə ilə bağlı olacaq. Yəni burdakı kitabdakı ardıcıllıqla gedirik. Hər dəfə, hər dəfə keçdiyimiz hissəni Kahot-da işləyirik. Ən axırda dediyim 150-dən test var, hansı ki, onları işləyirik və bir də 4-cü dərsimizdən sonra Python-dan bağlı 4-cü dərsimizdən sonra bir ümumi təqdirimiz var Kahot olaraq, onda ishtihsanlı formada. Çapla bağlı bu cədvələ keçməmişdən əvvəl bir-iki dəm mən nümunə göstərəcəm sizə. Məsələn buna 5, buna 7 sadə ədədlər yazıram və burada deyirəm ki, a, b bu şəkildə. a, b yazmışamsa, çap eləyirəm ilk olaraq a-nın qiymətini, sonra b-nin qiymətini göstərəcək. Təbii ki, burada sadə bir əməliyyat apara bilərəm bu şəkildə. Əvvəl a, sonra b ya da ki əvvəl b, sonra a-nı çap elədə deyə bilərəm, heç bir fərqi yoxdur. Sadəcə çap eləyəndə artıq 75 olaraq verəcək qiyməti. İndi burada belə bir şey. Bunu sədirəm, yazıram, dırnağın daxilində a bərabərdir. Bir dənə vergül qoyuram bura. Yazıram a. İndi buna diqqət eləyin, nə çap eləyəcəyini. Yazdı a bərabərdir 5. a bərabər 5. Bax, dırnağın içərisində olan ifadəni olduğu kimi qoydu bura. Və sağ tərəfdən də burda yazdığım dəyişənin qiymətlənsə İ normalda mən təsadüfən səhvən bura b yazdım. Və bu zaman baxın nə çap eləyəcək. Yazdıq A = 7 amma halbuki A 7-yə bərabər deyil. Demək ki, çap komandasını da yazanda diqqətli olmaq lazımdır. Bu formada yazdığım bir ifadə, A = bura yazdım, burada B-nin qiymətini yazdım, hər şeyin səf olmasına gətirib çıxara bilər. Keçdik digər bir şeyə. Buranı silirəm. Buranı da təmizləyirəm. Yazıram T bərabərdir. Məsələn 32. Belə təsəvvür edin ki, bu otaqdakı temperaturdur. T = 32. Bura T yazıram və yazdı 32. Amma mən bunu biraz daha fərqli formada istəyirəm göstərmək. O zaman belə yazıram. Dırnaq içərisində temperatur. Bir də iki nöqtə də qoyaq və bura bir dənə vergül Ya sagt. İndi çapə fikir verin. İşə salıram. Yazılı temperatur 2.32. Və davam edirəm. Bura bir dənə vergül qoyuram, dırnaq və burada d nan içə yazıram, dərəcə. Nəticəni yəqin ki, təsəvvür edə bilirsiniz. Temperatur 2. T-nin qiymətini burdan götürdüm və dərəcə. Çapla bağlı bəzi vacib olan əməliyyatlar idi. İndi cədvələ keçəcəm. Həll etdiyim bəzi təməl şeyləri burdan göstərmək istədim. Yəni qısacası, qısacası dəyişənlərin qiymətini belə yazanda burdan götürür, bura əlavə eləyir və dırnağın içində də nə istəsəz yaza bilərsiz. Çap zamanı onlarda olduğu kimi göstərəcək. Və indi kitabla paralel gedirik. Keçdik kitaba. A = 5 print A. Nəticə 5. Burada fərqli bir şey yoxdur. A = 5 print onumoterdə yazıb a = 5. print python tırnaqda bir az əvvəl dedim nə yazılıbsa onu da çap eləyəcək. Və ha, indi burada çox önəmli bir məsələ var. a = 5. b = 2. print a + b. Təsəvvür edə bilirsiniz, asandır bu. Bu da olacaq. 7 Böyle bu şekilde A'nı ve B'ni değiştiririm Yazdım A beraberdir B A beraberdir kitap Sef yazdım ha. B beraberdir ohu, aşağıda A plus B Bunu işə salıram. Yazdı kitab oxu. İndi bunu bitişi yazıb. Mən bunu düzəltmək üçün belə edirəm, baxın. Axıra bir dənə boşluq işarəsi qoyuram kitabdan sağ tərəfə. Kod işə salıram və burada boşluq qoyduğuma görə artıq daha səliqəli bir formadadır. Bunu əlavə elədi. Və ya indi boşluğu sildim. Başqa bir variantdan istifadə etmək istəyirəm. Bax kitab oxu bir yerdə yazdı. İndi mən burada biraz dəyişiklik eləyəcəm. Bunu silib təzədən yazıram. Yazıram A verjul qoydum. Bir dırnaq dırnaq. Dırnağın içində boşluq. Verjul qoydum. Və yazdım b. Nəticəyə baxaq. Bax, kitab oxu yazdı yenə də. Əgər burada boşluğu qoymasaq da, kitab və oxunu məyən qədər aralı yazardı boşluq qoyduğuma görə burada məsafəni bir az da artırmış oldu. Bir az da artırmış oldu. Plusu bura əlavə eləyirəm. Kodu işə salıram. Bayaqçı variantı qaytarır və bura bir tırnaq şəhrəsində. Bunları biraz məsafədə yazım. Daha görsənsin deyə. Kod işə saldım, yenə kitab oxu yazdı. Bax, indi gəlirəm bura. Bu, bu dırnağın içərisi var. Ora bir dənə para bel atıram, boşluq. Və kodu yenə işə salıram. Artıq yenə kitab oxu. Eyni işi müxtəlif formalarda görə bilərsiniz. Yəni bunu bayaqki kimi sadə versiyada həll edə bilərsiniz. Sadəcə bunları göstərirəm, birdən testdə qarşımıza çıxar deyə. Qarnağın içərisində başqa bir ifadədə məsələn plus yaza bilərsiz. Burada belə bir şey kitab i̇şte plus oxu yazacaq. Bəli. İndi biraz kənara çıxacam. A bərabərdir. Sadə ədədlər yazıram. B bərabərdir. 7 və print a plius b yazıram. Bu çox sadədir. Əvvəldə baxdıq buna. 12 verdi burada, gördüyünüz kimi. İndi bir dənə buna diqqət eləyin. 5-i dırnaqda yazıram. Burdakı 7-ni də dırnaqda yazıram. Və kodu yenə işə salıram. Nəticəyə diqqətlə baxırıq. 57 oldu. Birinci vəziyyətdə. Bu ifadə çəkilə bilər. Bəli, bəli. Birinci halda A-nı və B-ni, A-nı və B-ni integer ədəd olaraq qəbul eləyirdi. Amma ikinci halda artıq A və B-ni sətir tipli, yəni string tip verilən olaraq başa düşdü. Necə ki, biraz əvvəl kitab və oxu sözlərinin yanmayan qoyurdu. İndi də 5-i və 7-ni yanbayan yazdı. 5-i və 7-ni yanbayan yazdı. Və bunu mütləq mütləq yadda saxlayırıq. Dırnaqlar əgər varsa, Vəziyyət dəyişəcək. İndi bura 5. Yenə 7 yazacam bura. 7 yazıram, kodu işə salıram və hər dəfə, hər dəfə gəlib burdan 5-i və 7-ni dəyişdirib, məsələn 10, bu da olsun məsələn 12, 712 oldu. 12 və kodu təzədən işə sala bilərsiz. Bu formada. Amma bunu biraz daha mükəmməlləşdirmək olar. Input-dan istifadə eləyəcəm input Bu ikinci mətnə ehtiyac yoxdur. Dırnağın içərisində a bərabərdir. Və b-yə gəlirəm. input Dırnaqda b bərabərdir. Bu input nə iş görür? İndi onu göstərmək istəyirəm sizə. a bərabərdir input, a bərabərdir, b bərabərdir input. Dırnaqda b bərabərdir. Yazdım kodu, işə salıram. Aşağıda baxın mənə nə deyir. A bərabərdir. Yəni deyir ki, A-nı daxil elə. Mən burada mötərizədə nə yazmışam, dırnaqda nə yazmışamsa onu göstərir. Mən bura yazıram, məsəl üçün 8 və enter vururam. Enter vuran kimi beyni soruşur. Mən də bura yazıram 5 və enter 85 yazdı. Normalda burada gözlənilən o idi ki, 8-i ilə 5-i toplayıb 13 ilk ağla gələn şey bu idi. Amma input vasitəsi ilə giriş elədiyiniz məlumatları Python string olaraq, yəni matnin tipi kimi, ədəd kimi qəbul etmir. Matn olaraq qəbul edir və birbaşa bunları götürüb yan-bayan yazır. Düşə bilər testlərdə ehtiyatlı olmalısınız. Amma indi mən burada ədədləri toplamaq istəyirəm. Məqsədim budur, ədədlərlə işləyəcəm. Onu necə edəcəm? Onda belə eləyirəm. Qabağa bir dənə integer yazıram. Mötrəzəni aç, axırda da bağla. Və gəlirəm bura. Bunun da qabağına bir dənə integer yazıram. Mötrəzəni aç və axırda bağla yəni kodu işə salıram. A bərabərdir eyni şeyi yazacağam. Nə yazmışdım? 8 və 5 yazmışdım. B bərabərdir 5. Enter. Yazdı 13. Bu dəfə nə eləmiş olduq? Input vasitəsi ilə daxil elədiklərim string idi, sətir tipli ifadə idi. Qabaqda olan integer isə onu çevirdi ədədə, tam ədədə. Və beləliklə artıq A-nın və B-nin qiymətlərini Python ədəd olaraq qəbul edib oları topladı və bizim istədiyimiz nəticəni əldə eləmiş olduq. Bir dənə də burada vacib məsələni vurğulamaq istəyirəm. A = 10 yazıram. B = 3.7 yazıram. Fən enter vururam. Səf haqqında məlumat gəldi. Bəs niyə işləmədi? Çünki floatdı, da, B floatdır. Çünki qalığlıqdır. Burada tam ədəddir. Bən Mən normalda burada integer yazmışam. Amma burada B-yə 3.7 verdim. Ona görə problem çıxardı. Yaxşı, mən bu problemi həll etmək üçün Gəldim, nə edə bilərəm? Cəldim B-ni float elədim və kodu yenə işə salıram. A-ya yazıram 10, 3.7, enter və bu da nəticə. 13.7-ni artıq mənə göstərdi. Bax belə. Bunlar qarşımıza çıxa bilər. Deməli, dəyişənlərlə bağlı olan bu məsələni mütləq yadıınıza saxlayırsınız. Birbaşa input deyib əgər məlumatı daxil eləyəsənsiz, onu ədəd kimi qəbul eləməyəcək və toplama kimi əməliyyatlar icra, icra eləyəsənsiz, onları yamayan yazacaq. Integer və ya float komandalarını istifadə eləyərək onları ədədə çevirə bilərsiniz. Buranı təmizləyirəm və keçirik çapla bağlı komandalara, kitabdan sürətli şəkildə baxaq. Burda dırnağına bağlı olan hissə göstərilib. Burda A-nın, B-nin qiymətləri və A+B+C miq yazılıb gördüyünüz kimi, dırnaqda verilən ifadələr olduğu kimi göstərilir. N bərabərdir 5. print adil n sinifə gedir. Bunu işlədik biz artıq. Bunu işlədik. Burda nə baş verir? N N-in qiymətini götürür bura, yerdə qalanları da olduğu kimi yazır. Adil 5-ci sinifə gedir şəklində. Burdakı kodu göstərmək istəyirəm. Ctrl+C. Bunu kopyaladım. Elə vaxtımız çox getməsin deyə və yapışdırdım bunu Python-a. Bir dəyə. Bax bu şəkildə. Kodu işlədə sağ bir nəticəyə baxaq, sonra da analiz edək görək bu nədir. Aşağıda ən axırda, çapın ən axırında bir dənə komandamız var o qeyd elədiyim sep komandası. Yazış formasına bir daha diqqətlə baxın. Belə deyirəm. Bunu bir dənə silirəm. Kodu işə salıram. A dil 5 qiymət aldı. Adil, A dil A-nın qiyməti 5 qiymət aldı. Bir sətir üzrə yazdı. Və indi bir dənə control Z eləyəy burda. Əvvəlki formata qay qaytardıq. Və baxaq görək sep ilə olanda nəyəyir adil 5 qiymət aldı. Bax bu nə edib? Vergüllə ayrılmış hər bir hissəni hər bir hissəni bax 3 dənə hissə var burada. 1-ci gəlir a deyil, sonra a, sonra qiymət aldı. Hər birini təzə sətrdən yazıb. Yadda saxlayın, orta məktəb kitablarında var, ona görə düşə bilər. Ona görə düşə bilər. Ə indi geldik çox önəmli bir məsələyə. Çox önəmli bir məsələyə indeksləmə məsələsinə. Bu indeksləməni ilk olaraq mən tam şəkildə sizə istirəm göstərmək. İndeksləmə nə deməkdir? Siyahılarla işləyən zaman bir çox hallarda siyahının müəyyən elementlərini çapmaq, çap eləmək lazım gəlir. Bu zaman siyahının elementləri indekslənir. İndeksləmə 0-dan başlayır. 0, 1, 2, 3, 4 və 5 bu şəkildə. Bu şəkildə Birdan qələmi biraz nazik formada götürüm, yaxşı görsənmədi. Bax 0 1 2 3 4 və 5. Bax indeksləməmiz bu formada olur. İndi print a kvadrat mötərizədə 3 nə deməkdir? A-da olan hər hansı bir artıq sətir tipli verilən var, onun 3 indeksli elementini çap elə deməkdir bu. 3 indeksli element. 3-cü element yox. 3 indeksli element. Yəni baxın hı çap elədi. İndi bunu dəyişdirirəm, bura 0 sıfır yazıram. 0 bilirsiniz də, 0-dan başlamışıq. 1-ci P hərfinin çap elədi. 5 yazıram. Kodu işə salıram. n 5 indeksli elementi çap elədi. Bura 9 yazıram. Kodu işə salıram və 9 el indeks elementi yoxdur, səhv yerdə. Belə. Bura bir də mənfi 1 yazıram və kodu işə salıram. M hərfinin çap elədi. İndi mən mənfiləri göstərim. Mənfi formatda indeksləmə hansı şəkildə icra olunur? Mənfiləri indeksləyəndə belə gedirsiniz. Axırdan başlayırsınız. Buna deyirsiniz mənfi 1, mənfi 2, mənfi 3, mənfi 4, mənfi 5, mənfi 6 tərsinə doğru. Ən sonuncu elementimiz n-dır. Ən sonuncu simvolumuz n-dır. Bu n -1-dir. Bu tərəfə doğru getdikcə də artıq indeksləmə gördüyünüz kimi dəyişir. Bir dənəsini də yoxlayaq burada. Deməli e, -3 desək h-ə ha düşürdə, hə? Mənfi -3 yazaq, bir dənə bunu da yoxlayaq görək nə hesab eləyir. Kodu işə salırıq. Belə h -6 Mənfi -6 kodu işə saldıq. P-yə gəldi, çıxdı. Bu da belə. Və gedək kitaba. 0 buna baxdıq. Hə, indi interval. İntervali nə formada eləyirik? Bax, yazıram 1.2 4. 1.24 və kodu işə salıram. 1 ydı. 2 tdı, 3 h'dı. Burda çox önəmli bir dənə məsələ var. 1 2.4 yazıbsa 1 indeksli element, 2 indeksli element və 3 indeksli element çap olunacaq. Sağ tərəfdə yazılan daxil deyil. 4 çap olunmur. Bunu mütləq, mütləq, mütləq yadda saxlayırsınız. Mütləq yadda saxlayırsınız. İndi bunu belə edirəm. 1 5 yazıram çap eləyirəm və 5-ci n-dir. Gördüyünüz kimi n yenə çap olunmadı. Yaxşı, belə deyirəm, 0 yazıram. İlk simvoldan etibarıyla başlasın və yenə n-ni çap eləmədi, gördüyünüz kimi. Bunu mütləq yadda saxlayırsınız. Bu formada yazılıbsa, əgər soldakı daxildir, sağdakı yox. 3 2 nöqtə. Belə bir yazılış qaydası isə, o deməkdir ki, 3 indeksindən 3 indeksli elementdən başla sağa doğru nə var nə yox hərsin çap elə. Bax 3 budur. X X onu sağa doğru. Və 2 nöqtə və 3. 3 yazmayaq, belə eləyək. Biraz fərqli olsun 4 yazaq. Bu da nə deməkdir? 4-ə hə -hə. qədər. Bəli. İndi yenə baxın. 4 normalda o hərfidir də, düzdür? Onu çap eləmir. Niyə? Baqırcı məntiq burada da olduğu kimi işləyir. Sağ tərəfdə yazdıklarımız daxil deyil. Sağ tərəfdə yazdıklarımız daxil deyil, amma belə yazsaq 4.2 nöqtə yazsaq 10-u. Bu dəfə 4-ü qəbul elədi. Solda yazdığımız daxildir, sağdakı yox. Bu əhəmlidir. Bunu yaddımızda saxlayırıq. Keçdik kitaba. Baxaq görək. Orda 2 nöqtə yox, nöqtə vergül olsa nə tərar olur? Yaxşı, yoxdur, qəbul olunmur elə bir şey. Elə yazış yoxdur. Yoxdur. Ə indi gedirik digər məsələyə. Len orta məktəb kitablarında var, ona görə qarşımıza çıxa bilər. Len uzunluq deməkdir. Bu bizi növbəti dərslərimizdə artıq Exceli keçəndə də qarşımıza çıxacaq. Uzunluq 6. 6 1 2 3 4 5 6. Yəni baxın, burada indekslərdən heç bir işimiz yoxdur. Ona demək istəyir Deyir ki, orada neçədən simvol var. Bir də axıra boşluq buraxıram. Kod əşə salıram 7. Bax belə. Len sadəcə simvolları sayır. Və salam. Nöqtə, vergül, hərf nə çıxsa qarşısına sayacaq. Len. Len. Səhifə düşdü aşağı. Burada bir kodumuz var. Bunu kopyalayıram. Artıq bu indeksləri də ləğv eləyək. Quranda təmizləyib o kodu yapışdırıram bura find vərtədə var. Bunu bilirsiniz. Tapmaq deməkdir. Və kodu işə salaq nəticəyə bax, sonra analiz elə. 10 yazdı. 10. Dərir ki, A-da A bax budur. A-da axtar uğuru. Uğur burdadır. Amma bu uğuru mənə necə göstərəcək? Axtarılan söz və ifadənin ilk hərfinin indeksini qaytaracaq. Baxın, bu 0 1 2 3 4 5 6 7, 8, boşluq 9 və 10. Bax, uğur burdadır. O ilə başlayır və cavab olaraq da mənə 10-u göstərdi. Yəni axtarılan ifadənin ilk simvolunun indeksi. İndekslər Python-da çox əhəmiylidir. Və keçdik bura. Kodu işə salırıq. Bax, manti 1 göstərdi. Bu analiz nəticələrində olur, ya pozitiv, neqativ. İmtahanda uğur qazanacağamın içindən mən deyirəm ki, ona miq tap deyir, elə bir şey yoxdur orada. Yəni nəticə neqativdir. Yoxdur. Onda mənfi 1 olaraq cavab verir, yəni axtardığın şey orada yoxdur. Bu mənanıdır. Buranda təmizlədik, bulan kitabda onun da izahı var və sürətli şəkildə keçək digər vacib məsələlərə. Deyir ki, buna g hərfinə tap. g hərfinə tap. Əvvəldə mən bunu bir sadələşdirirəm. G-ni tap deyirəm və kodə işə salıram. 11 göstərir mənə. Burdan başlayır sayır 0 1 2 və sair. Burada gəlir 11-də g hərfinin tapır və 11-i göstərir. Amma sual ola bilər ki, axı g burada da var. G burada da var. Niyə 11 yazdı, bunu yazmadı? Çünki ilk qarşısına çıxanı göstərir. İlk qarşısına çıxanı. İndi bir dəfə buna vergül qoyub yazıram 15 və kod hesabıram. Bu zaman 23 yazdı. 23. Niyə 23 yazdı? Bax bu formada yazılış o deməkdir ki, g-ni 15 və sonrakı indekslərdən axtar. 15-ə qədər gəlir, 15 buralara bir yerə düşəcək təxminən, saymaq istəmirəm. Və bundan sonra g qabağına 23-cü indeksdə çıxır demək ki, 23-cü indeksi sayır. Bunu belə də yaza bilərsiz. Deyə bilərsiniz ki, bura bir dənə vergül qoy, 25 yazıram. 25. Bu isə o deməkdir ki, g-ni 15 25 intervalında axtar. 15-dən sonra 25-dən əvvəl harda g var? Yenə 23 yazacaq, özüm 25 yazmışdım ki, yəni g-nə 23-ü keçsin. Bax belə. Yaşı, burada belə bir şey eləyək. Burada yazaq 24 və bir kodu işə salaq. Bax yenə -1. Mən buna dedim ki, 24 bu a-dır yəqin ki. Y hə, a olmalıdı. A 24-dür. Mən buna dedim ki, 24-üncü indeksdən sonra mənə g tap. O da deyir, şurda qızad yoxdur, yəni oradan tərəfdə q hərfi yoxdur. Bu da belə, bunu da təmizlədik. Buların hamısı kitabda var və düşdü aşağı. Count. Count saymaqdır. Yenə Excel-də keçəndə qarışımıza çıxacaq növbəti dərslərimizdə. Möhtərzə dırnaqda daha doğrusu A hərfi yazılıb Vətənim sözündə. Deyirik ki, Ə ləri tap. Ə ləri tap. Və davam edirik. Bu strip Çox önəmli bir şey deyil, amma orta məktəb kitablarında var deyə yadda saxlayın. Boşluqları aradan kaldırır. Bax burada normalda ön və arxa tərəfdə boşluqlar var, onları silir. Yəni nəticəni də burada silinib-silinməyib görmək olmaz əslində. Amma funksiya bundan ibarətdir. Yadda saxlayın. Və keçirik replace. Replace komandasını yenə Word proqramından biz tanıyırıq. Əvəzləmək deməkdir. Bax burada Vatan yazılıb gördüyünüz kimi. Mən də dedim ki, A-da, A-da əvəzlə A hərfinə Ə hərfi ilə. A hərfinə Ə hərfi ilə və sözün düzgün formasını əldə etmiş olduq. Replace. Bunları belə Word-lə zənnən belə uyğunlaşdırıb rahatlıqla yadda saxlaya bilərsiz. Capitalize bu yenə Word-də olan bir komandadır. Sətir tipli ifadənin birinci simvolunu böyük yazacaq. Uğur qazanmaq yazmışam və A da Tamamdan tətbiq edəndə gördüyünüz kimi bax u hərfin gəldi, yazdı böyük. Bunu təmizləyirik, keçirik. Növbət növbəti isə adır. Apur hərfləsin böyük yazmaqdır. Yenə də bu da upper case olaraq Worddə də var. Və kodu işə salırıq. Uğur qazanmaq, uğur qazanmaq. Tamamilə bütün hərfləri keçirib yazdı böyük. Və lower Worddə də lower case olaraq var bu komanda kiçik yazmaq. Uğur sözü tamamilə böyük yazılıb. Qazanmağında birinci simvolu böyük yazılıb. Baxaq görək nə edəcək? Bütün simvolların hamısını çevirir kiçik hərflərlə verir. Bu da belə. Bax bu günki planımız bundan ibarətdir. Növbəti dərsləri kitabdakı ardıcıllıqla tamamilə ol o kimi davam eləyəcəm. Amma yenə qeyd eləyirəm, bu videoya baxmaqla bərabər kitabdən də QR kodlar vasitəsilə videoya baxa bilərsiniz. Həmçinin Kodların yazılış formalarını, yəni hansı komanda nə işə yarayır, bunları bilmək üçün bu cədvellərə mütləq şəkildə göz gəzdirin, mahiyyətini başa düşməyə çalışın, mümkün qədər özünüz praktik olaraq təkrarlayın. O formada inşallah daha yaxşı yadda qalacaq.